Sürəxanlı rayonu Qaraçuxur kəsəbəsində Şəhid Muxtar Qasımovun adına idman zalının açılışı olub. Tədbirdə gənclər və idman naziri Fərid Qayibov, idman ictimaiyyətinin nümayəndələri və şəhidin ailə üzvləri iştirak ediblər. Əvvəlcə dövlət himni səsləndirilib. Ardınca bütün şəhidləri xatirəsinə 1 dəqiqəlik sükut olub. Açılışda çıxış edən Fərid Qayibov və şəhidin atası Əli Qasımlı Muxtarın 44 günlük vətən mübarizəsində keçdiyi qəhrəmanlıq yolundan söz açıb, həmçinin onun adına fəaliyyətə başlayan idman zalının əhəmiyyətindən danışıblar. Ardınca idman zalı ilə tanışlıq olub. Zalda güləş, cici, soy, gimnastika, boks, karate və digər idman növləri ilə məşğul olmaq üçün şərait yaradılıb yeniyetmə, gənc və kadetlər arasında deməli bu bölge üçün bir xatirədir. Həm burada stendlərdə şəhidimizin belə deyək, döyüş yolu, onun həyat yolunu əks etdirən stendlər var. Eyni zamanda fiziki sağlamlıq tərzinin təbliğatı, idmanın təbliğatı bu zalda daşıyacaq. Qeyd et ki, həmçinin idman zalının önündə şəhidin xatirəsinə həsr olunan bulaq istifadəyə verilib.